xanımlarımız bizim cəmiyyətdə çoxdur. Əzizim, mən öz həyat təcrübəmdən götürürəm. Üzr istəyirəm burada böyüklərin hamısından, qonaqlarımızın hamısından. Mən bax özüm ali təhsilliyəm. Mən özüm bax sizin o sözünüzə görə gedib 7-ci sinifdə oxuyan xanımla ailə qurmuşam ki, sabahlarım səhərisi günü mənim başıma qaxınc olmasın. 7-ci sinifdə oxuyan 7-ci sinifdə ali nişanlanmışam. Bəli, bu fəxrlə deyiləsi bir şey deyil, bu pediofillikdir. Mən onu məktəbdən çıxartmışam. Və indi bu alqış gözləyirsiniz buna görə? Düşən, hə? Alqış gözləyirsiniz, alqışlayaq siz. Bu pediofillikdir. Siz bir uşaqla psixoloji olaraq travmalı, zorakılıqdır. Xoş gəlməmək üçün ki, sabah xanım mənə deməsin ki, mən yemək bişirə bilmərəm, mən işdən yorğun gəlmişəm, mən yatmalıyam, dincəlməliyəm. Belə bir şey olar. Bu fəxr ediləsi bir situasiya deyil, bəy. Ağlamalı situasiyadır. Bu gün təhsildən danışırıq. Mən üzr istəyirəm. Mən öz yoldaşıma dərs demişəm. Mən orta məktəbdə dərs demişəm və 7-ci nişanlanmışıq və müəyyən kadın yaşına çatandan sonra ailə qurmuşuq. Bax, sizin bu sözünüzə görə ki, səhərsi günü mənə ailədə problem yaranmaz. Bilirsiniz, uşaqları niyə oxutdurmaq istəmirlər? Belə müəllimlərin olduğuna görə. Deməli, müəllim şagird münasibətində bir pozuntu yaşayırlar. Bu çox dəhşətli bir haldır. Bundan əlavə olaraq da sizin...